հարաբերության տարածքային ամբողջականություն է եւ İrəvan yardım xahişi ilə Moskvaya üz tutdu ki, ilk növbədə Ermənistanın ərazi bütövlüyü bərpa olunsun. Rusiyanın təklifləri də bu kontekstdə nəzərdən keçirilməlidir. Sərhədlərin demarkasiyası və delimitasiyası prosesi sayəsində bu problemin həll olunacağı və Ermənistanın ərazi bütövlüyünün bərpa ediləcəyi gözlənilir. Nəticə itibarilə Rusiyanın hərbi müdaxiləsi özlüyündə məqsəd deyil. İndi ən mühüm vəzifə Ermənistanın suveren ərazisinin toxunulmazlığını təmin etməkdir. Delimitasiya və demarkasiya göstərilən nəticəni təmin edəcək alətlərdir. Bununla yanaşı erməni hərbçilərinin əsir götürülmə şəraitinin aydınlaşdırılması üçün hüquqi prosesə başlamaq kimisə şıltaqlığı deyil, zərurətdir. Biz başa düşməliyik ki, hüquqi dövlətdə yaşayırıq və lazım gələrsə müəyyən hüquqi proseslər buna baxmayaraq davam etməlidir. Ölkə ictimaiyyəti və səlahiyyətli orqanlar soydaşlarımızın əsir götürülmə şəraiti barədə lazımi qaydada məlumatlandırılmalıdırlar.